Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır. Realın efirində baş həkimin vaxtıdır. Müasir dünya əhalisinin hazırda əziyyət çəkdiyi problemlərdən biri də artıq çəki ilə bağlıdır. Bu məsələ indi az qala qlobal səviyyəyə gəlib, unutmamalıyıq ki, ən yüksək qiymət can sağlığıdır. Piyələnmənin endokrinoloji səbəblərindən danışacaq. Leyla Medical Center-ın endokrinoloq dietoloqu həkim Mədinə Dilbazi studiyamızdadır. Həkim, xoş gəlmişsiniz. Xoş gördük. Dəvətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Səhhətiniz necədir? Çox şükür, hər şey yolundadır. Maşallah. Həkim, artıq çəki piyələnmənin endokrinologiya ilə nə əlaqəsi var? Piyələnməni çox zaman insanlarımız kosmetoloji bir problem kimi dəyərləndirir, amma əslində piyələnmə ciddi ağırlaşmalarla nəticələnən xroniki bir metabolizma xəstəliyidir. Necə bilə bilərik ki, bizim piyələnməmiz var? Bədən kütlə indeksi deyə bir göstərici burada köməyimizə gəlir. Hər bir insan axtarış motorlarından özünün bədən kütlə indeksini hesablaya bilir. Bu, kilo və boya görə insanın bədən kütlə indeksinin hesablanmasıdır. Əgər bu göstərici, bu dəyər 30-un üzərində çıxırsa, demək siz piylənmədən əziyyət çəkirsiniz, sizin piylənməniz var və bunun əlbəttə ki, müalicəsi olmasa, ağırlaşmalarla tez-gec rastlaşacaqlar. Belə. Həkim, bəs hansı endokrin xəstəliklərdə piylənmə görülə bilər? Bir məsələ var da, biz bilirik ki, əslində piylənmə də bir çox xəstəliklərə səbəb olur. İstəyirsiniz elə bunları birləşdirib bərabər danışaq? Tamam. Bir sıra xəstəliklərdə piylənməni görürük biz endokrinologiya açısından desək. Ən çox hansılardır bunlar? Tiroid xəstəlikləridir, böyrək üstü vəzi xəstəlikləridir, polikistik over dediyimiz hormonal bir pozunluqdur, polikistik over xəstəliyidir, eyni zamanda şəkərli diabetdir. Bunlar piylənmə ilə özünü göstərə bilir və ən çox son zamanlarda poliklinikdə qarşılaşdığımız problem də insulin dirəncidir. Bəli. Ki, bu piylənmə ilə birbaşa əlaqəli bir problemdir, xəstəlikdir və qarşısı alınmazsa minimum 2, maksimum 7 ildə şəkərli diabetə keçir. Bəs piylənmə xəstəliyindən ən sıx rast gəlinən şikayətlər hansılardır? Məsəl üçün, artıq piylənmə problemi var, pasiyent gəlir sizin qəbulunuza. İlk olaraq şikayəti nədir? Yəni, siz təbii ki, həkim kimi artıq bilirsiniz nə problemlər çıxa bilər ortalığa, amma mənə maraqlıdır ki, daha çox hansı şikayətləri, hansı narahatlıqları görüb artıq sizin qəbulunuza gəlirlər? Bu insanların ən əsas problemi bel və ayaq ağrıları olur. Bu insanlar genelde əksər hallarda bu ağrılara görə ortopedik müayinələrə gedirlər. Və yəni problemi bir sümük, bir başqa bir xəstəliklərlə əlaqəli olduğunu düşünür, amma birbaşa obezitə ilə əlaqəlidir. Bel və ayaq ağrıları, əgər yenə deyirəm, bədən kütlə indeksi 30-un üzərindədirsə, bunu deyərdim. Bundan başqa, ürək döyünməsi tahikardiyadır. Ki, bu zaman da genəldə kardioloqlara üstünlük verilir ki, orada da problemi çözə bilinmir. Yenə də çözülməmiş qalır. Sonra tərləmədir. Yəni, bu artıq bir ürək qüsurunun göstərdiyi fəsad deyil. Axı, bu artıq çəkiyə görə, piylənməyə görə yaranan fəsaddır. Bəli. Bundan başqa gecə apnoeləridir, gecə nəfəs dayanmalarıdır, gecə xoruldamalarıdır. Ən sıx rastlaşdığımız, sonra tərləmələrdir, psixoloji gərginliklərdir, aybaşı düzənsizliyidir, cinsi zəiflikdir həm qadınlarda, həm kişilərdə. Ən çox bu şikayətlərlə piylənmə özünü göstərir. İnsulin dirəncinə biraz əvvəl toxunduz. İstəyirəm, biraz bu haqda geniş danışaq. Tamam, danışaq. Bəli, buyurun. İnsulin dirənci daha çox karbohidrat ağırlıqlı yediyimiz zaman, yəni, rasionumuza proteinləri və tərəvəzləri daha az daxil etdiyimizdə, karbohidratı daha çox istifadə etdiyimizdə rastlaşdığımız bir durumdur. Doyma hissi ilə bağlı da problemi var da bu insanların. Bunlar elə bilir xəmir, nə bilim, un məmulatlarına aid nələrsə yesələr daha tez doyacaqlar da daha tutulacaq. Amma halbuki belə deyil. Balanslaşdırılmış qidalandığımız zaman doyuruq. Tək karbohidrat ağırlıqlı qidalandığımız zaman 2-3 saatdan sonra yenə acırıq. Yəni, toxluğumuz daha qısa sürür
və davamlı olaraq yemək istəyirik. Niyə bu belə olur? Çünki biz karbohidratlarla qidalandıqda insulinimiz hər zaman yüksəlir, pik eləyir, tez yüksəlir və bir saat sonra da qan şəkərimiz düşür, yenə biz bir şey axtarırıq, bir şey yemək istəyirik. Çünki yanlış qidalandıq, hipoqlisemi yaşadıq, hipoqlisemi atak yaşadıq və yenə yeyirik. İnsulin artır yediyimiz zaman və insulin artdıqca yenə yeyirik. Bu belə qısır döngü ilə gedir və piylənmə ilə nəticələnir. Elə bil ki, kənardan sizə insulin vururlar. Sağlam adama nə olur? Qan şəkəri düşür. Əsirik, əsəbi oluruq, halsız oluruq, bir şeylər yemək istəyirik, şirin bir şey yemək istəyirik ki, rahatlayaq. Bu, insulin dirəncinin əsas əlamətidir. Bilirsiniz, həkim, mən müşahidəçiyəm, təbii ki, peşəmlə bağlıdır. Diqqətim yəni çox güclüdür də. Bəzən hansısa iş mərkəzlərinin önündə artıq insanların səhər saatında işə getdiyini görürəm və hamının əlində görürəm ki, artıq səhər indi açılıb da. Heç kimdə, misal üçün, görmərəm ki, tutalım da bizim alışdığımız hansısa bir pendirli bir buterbrod olsun, tutalım deyirəm də, bir lavaşın arasında bir pendir olsun. Məncə, bu daha faydalı olar da. Və yaxud hansısa bir salat olsun, kahılı filan yanında pendir. Yox, hamı un məmulatlarına aid xəmir, yəni qidalar və qəhvə. Bəli, səhər tezdən, amma bir endokrinoloq kimi yəqin ki, siz də mənə haqq qazandırarsınız ki, biz oxuduğumuzda, araşdırdığımızda nə görürük? Qəhvə əslində səhər yeməyindən bir az sonra, yəni bir saat sonra içiləcək bir içkidir. Boş mədəyə qəhvə içmək də heç sağlıqlı bir şey deyil. Üstəlik, səhər tezdən bu xəmirli, un məmulatlı qidalarla qidalanmaq da düzgün deyil. İnanın ki, bu insanlarda tər qoxusundan tutmuş, piylənməyə qədər, dərdə yaranan spesifik iylərə qədər təsir edir. Elədir. Niyə belə olur? Çünki daha asan tapa bilirik biz onu. Hər yerdə, vitrinlərdə korasandı, bulkalardı, görürük. Amma sağlam yemək o qədər də bizə göstərilmir, sunulmur. Məcbur insanlar daha asan ulaşılabildiyindən onu tərcih edirlər. Amma həkim, misal üçün, səhər saatlarında bir bildiyimizdə bir pomidor, bir xiyar, yanında bir pendir, birazca zeytun, düz demirəm, bunu... Biraz bilinçli olmalıyıq. Yəni, bu məncə daha... Qoxusu yox bu qidaların, düz demirəm. Yəni, heç bir narahatçılıq yaratmır və səhər saatları üçün məncə çox yaxşı qidadır. Elədir. Sponsorumuza təşəkkür etmək istəyirəm, ondan sonra davam edərik. Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti, referans, ambulans 7/24 hər bir vətəndaşımıza xidmət göstərməkdədir. Ambulans maşınları ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Referans ambulans hava və quru təxliyəsi ilə həyat qurtarmaq üçün saniyələrlə yarışır. Göstərilən xidmətlər təcili tibbi yardım, pediatrik təcili tibbi yardım, pasiyent təxliyəsi, stand-by xidməti istənilən məkanda müşahidə. Ətraflı məlumat üçün Ulduz 003 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edim ki, studiyamızda piylənmənin endokrinoloji səbəblərindən danışırıq və Leyla Medical Center-in endokrinolog-dietoloqu həkim Mədinə Dilbazi studiyamızdadır. Həkim, genetik faktorların piylənmədə rolu nə qədərdir? Misal üçün, bildim ki, siz qonağımsınız, baş həkimdə görüşəcəyik. Təbii ki, mən həkim deyiləm, amma informativ olmalıyam sizin qarşınızda ən azından suallarımı düzgün dolğunca vermək üçün. Baxdım, search etdim internetdə, gördüm ki, bəzi endokrinoloqlar deyir ki, yox, piylənmədə genetik faktorun heç bir rolu yoxdur. Bəziləri deyir ki, yox, bu elə ilk səbəblərdən biridir. Amma sizin də fikriniz mənim üçün maraqlıdır. Belə deyim, tipdə ümumiyyətlə ağ-qara deyə bir şey yoxdur. Qri zon çoxdur. Genetik faktor mütləq şəkildə piylənmə ilə əlaqədardır. Burada araşdırmaların nəticəsinə görə 25-40% piylənmə də risk faktoru genetikdir. Digər qalan faiz isə həyat tərzi, yediyimiz qidalar, bunlar məsuliyyət daşıyır piylənmənin yaranmasında. Eyni zamanda da araşdırmalar göstərdi ki, əgər ailədə ata-ana piylənməlidirsə, uşağın gələcəkdə piylənmə olma şansı 80%-dir. Yəni, bu çox böyük bir faizdir. Bu piylənmənin, genetik faktorun nə dərəcədə
rol olduğunu görürük. Yəni bu deməkdir ki, ciddi bir faiz genetik faktor rol oynayır. Artıq, yəni bu siqnaldır da, belə deyək, düz demirəm. Əgər görürsünüzsə ki, uşağın ata tərəfdən piyələnmə problemi var və yaxud da ana tərəfdən, ya da hər iki valideynin birində. Və yaxud həyat yoldaşı. Bəli, onda deməli bu artıq bir siqnaldır. Siz artıq uşağınızı uşaqlıqdan bir qida mədəniyyətinə alışdırmalısınız. Yəni, fast foodlardan, şirniyyatlardan, ümumiyyətlə, sizdən yaxşı olmasın bir həkimimiz var idi, kardiyoloq. Samir Həkim, elə o da referans Mərdəkan filialından gəlmişdi, deyirdi ki, ümumiyyətlə istəyirsinizsə ki, nə qədər ömrünüz varsa onu sağlam yaşayasınız, sizin gedəcəyiniz yer tərəvəz dükkanı və marketdə ət və toyuq alınan yerlərdir. Qapalı, bağlı, qablaşdırılmış hər şeydən uzaq olmalısınız. O qədər üzülürəm uşaqların bu alışqanlıqlarını görəndə. Bir də ki, həkim, valideynlər var uşaqlarında piylənmə görürlər və yaxud da elə böyük insanlar var özlərində kilolanma risklərini görürlər. Amma bunu bir risk kimi yox, hətta daha rahat qəbul edirlər. Niyə görə? Deyirlər ki, onsuz da çıxış yolu var. İstədiyim qədər yiyim və yaxud da uşağımı yedizdirim. Zamanı gələndə bir bariatrik əməliyyat və ya xanımlarımız liposakşın, hətta kişilərimiz də gedir. Ümumiyyətlə, bu nə dərəcədə düzgün fikirdir? Təbii ki, yanlış bir yanaşmadır. Qan insulinimiz artdıqca piylənməmiz artır. Yəni, bu birbaşa bir-birinə əlaqəlidir. Nə qədər bu çox müddətdə, yəni 3 il, 5 il, 10 il yüksək qalırsa, biz o dərəcədə tez yaşlanırıq. Yəni, hüceyrələrimiz yaşlı hiss edir, metabolizma yaşımız qocalır. Yəni, xəstə gəlir məsələ, 30 yaşındadır, onun metabolizmasını yoxluyuruq, görürük ki, metabolizma yaşı 40, 50, 60. Bunlarla qarşılaşırıq və yəni sonuçda nəticə olaraq bariatrik əməliyyat keçirir və yaxud liposakşın əməliyyatı keçirir. Belə deyim, həyat keyfiyyətini yaxşılaşdırmır, sağlamlığa qavuşdurmur. Bu sadəcə görsəl olaraq xəstəni rahatladır, psixolojik olaraq rahatladır, amma onun həyat keyfiyyətinə müsbət təsir etmir. Yəni bu araşdırmalarda da özünü göstərmişdir. Həkim, üzr istəyirəm, metabolizm yaşını necə müəyyən edirsiniz? Qan dəyərlərinə görə, yoxsa necə? Xüsusi cihaz vasitəsilə. Mən istəyirəm o cihazı. Gələcəm sizin yanınıza. İnşallah. Baxarıq. Çünki hələ bunu düzdür, nə qədər diqqət etsəm də həyat tərzimə, idman, qida filan, yuxu rejimi də təbii ki, çox önəmlidir. Amma heç metabolizm yaşını bilmirəm neçədir. Bir də hansı xəstəliklərə gətirir, çıxarır? İnsulin dirənci dedik, daha siyahını sayaq ki, biraz o iştahı çox olan insanlar baxsın, bizə dinləsin. Onkoloji xəstəlikləri progressivləşdirir. İlkin olaraq onu deyim, yəni, kilolu insanların onkoloji xəstəliyə yaxalanma riski 50% daha çoxdur. Çox önəmli. İnsult, infarkt riski 2 dəfə artmış olur. Sonsuzluqla rastlaşırıq burada. Həm qadın, həm kişi sonsuzluğu birbaşa olaraq. Piylənmə zamanı qadınlarda kişi hormonu artar. Tüklənmə yaranar, sivilcələnmə yaranar. Bu, sırf erkəklik hormonunun artması ilə özünü göstərir və sonsuzluqla nəticələnir. Erkəklərdə isə tam tərsinə, ginekomastiya dediyimiz məmələrin böyüməsi, qadın tipi bədən quruluşu yaranır. Sonradan təbii ki, bunu estetik yollarla həll etməyə çalışırlar, amma xəstəliyin özü müalicə olunmadan təbii ki, bu da düşünürəm ki, yanlış bir yanaşmadır. Amma hər orqanizmda o estetik əməliyyatlara, çünki bilirsiniz də, siz məndən yaxşı ki, piylənmə faktoru olan insanlarda bu estetik əməliyyatlar da sonra mərhələli olur. Orada bir əməliyyatla, yəni siz model olub o cərrahiyyə otağından çıxa bilmirsiniz. Bir dəfə bir hissəni əməliyyat edirlər, daha sonra digər hissələri. Yəni, bu mərhələli şəkildə və hər orqanizm heç dözmür buna. Sonra problemlər çıxır. Burada psixiatrik faktorlar çox önəmlidir. Bəzən biz piylənmə ilə müalicəyə başlayanda yanaşı olaraq mütləq psixiatrik kollegalarımızın köməyini alırıq, dəstəyini alırıq. Çünki bəzən baxanda biz pasiyentə bilirik ki, yəni tək başına biz bunu yaxşı nəticəyə qovuşa bilməyəcəyik. Bu, bariatrik cərrahiyyədə də belədir, bizim endokrinologiyada da belədir. Buna multidisiplinar yanaşma deyirik əslində. O zaman qalıcı kilo verilir, o zaman həyat tərzi dəyişdirilir, daha gözəl nəticələr alırıq. Burada psixoloji faktor da çox önəmlidir. Misal üçün, normalda mədəsini genişləndirmiş, artıq kiloları olan bir insan oturanda, misal üçün, belə deyək, əgər bir 10 ədəd qutab yiyirsə, bir hansısa bariatrik əməliyyatdan sonra
onun mədəsi artıq bunu qəbul etmir. Onu bir ədəd yemək, maksimum 2 ədəd yemək artıq onun üçün psixoloji travmadır. Mən şəxsən tanıdığım bir adam hətta intihar həddinə qədər gəlib çatmışdı. İnanın, çox güclü psixologiya dəstəyi aldı, yəni psixoloq tərəfindən. Yəni bu vəziyyətlə ortadan qaldırdıq bu problemi. Çünki doğrudan çox ciddi problemdir. Bir yəni qidaya görə, bir qidaya olan meylliyə görə, bunu bir qrafika otuzdurmamağa görə, yəni insanlar nələrlə məşğul olur. Piylənmədən əziyyət çəkənlər necə qidalanmalıdır? Piylənmədən əziyyət çəkənlər balanslaşdırılmış qidalanmalıdır. Ki doysunlar da, bunlar doysun. Bəli, və demirəm, sırf bu yeməkləri yesinlər, diyet saxlasınlar. Ümumiyyətlə, diyet anlayışı yanlışdır. Elə bir rasiona... Diyeta nədir ki, düzgün qidalanmadır da? Elə bir rasiona əməl eləməliyik ki, onu ömrümüzün axırına kimi davam eləyə bilək. Yoxsa biz 15 kilo verdik, 20 kilo verdik hansısa bir diyet proqramları ilə, sonra köhnə davranış dəyişikliklərimizə geri qayıtdıq, köhnə davranışlarımıza geri qayıtdıq, yenə də 2x2 çəkilərimiz geri qayıdacaq. Bizim ümumiyyətlə, müalicəmizdə əsas prinsip bu həyat tərzini dəyişməyə kömək etməkdir. Bəli, medikamentoz yollarla və yaxud bariatrik cərrahiyyə ilə nə inir? Xəstəyə kömək eləmiş oluruq. Nə ki, orqanizm bunu, stres yaşasın, bəli, nə daha ki, rahat, bəli. Bu sürənin daha rahat keçməsinə şərait yaradırıq. Çünki bir pilənməsi olan insana biz bir diyet listəsi verək ki, gedin bunları yeyin, bir gün, iki gün, üç gün krizlərlə qarşılaşacaq və motivasiyası düşəcək, yenidən eski köhnə vərdişlərinə geri qayıdacaq, effekt olmayacaq. Onun üçün çox düşük kalori verirlər bəzən, məsələn, 800-1000 kalori. Halbuki insan günlük 2500-3000 kalori yeyirdi, bir anda 1000 kalori verirlər. Bu yanlış bir şeydir, çünki onu uzun müddət davam etdirə bilməyəcək. Ən az 500 kalori defisiti yaratmaqla, amma bunun daha uzun müddətli olması ilə gözəl nəticələr əldə edirik. Çox zaman həmən nəticə əldə eləmək istəyir. Xəstə hədəfini çox yüksək qoyur. Biz onu da vurğuluyuruq ki, çox yüksək hədəflər qoymayın. İşte, hər həftə mən 3-5 kilo arıqlamasam, yox, olmaz deyə bir algı amma var. Amma bu düzgün deyil. Düzgün deyil. Uzun sürədə, uzun vadədə, amma qalıcı olması təbii ki, həm sağlamlıq üçün çox önəmlidir, həm də pasiyentin rahatlığı üçün önəmlidir. Əslində deyirlər də ki, tez gedən kilolar elə tezdə qayıdır və hətta 2 qat artığı ilə qayıdır. Siz növbəti kilonu yığanda artıq daha sürətlə və qısa zamanda yığırsınız. Bir də həkim, misal üçün, bəzi cavanlıq bizim dostumuzdur. Gənclik bizim dostumuzdur, çünki orqanizmin yaşı azdır və biz nə istəyirik onunla, necə istəyirik, rəftar edirik, heç bir ciddi fəsadını da görmürük. Amma daha sonra yaşa dolduqca biz onun fəsadlarını görürük. Amma bunun üçün o həyatı yaşamaq lazımdır. Bəzən insanlar cavanlıqlarına arxayın olur, misal üçün gəldilər sizin yanınıza, müəyyən qədər bir 10 kilo çəki atmaq istəyirlər, atdılar, ay yoxa çıxdılar. Bir də görürsən, üstünə bir müddət keçdi, ondan da artıq çəkilərlə gəlirlər. Bəli. Ki, onsuz da artıq bilirəm də bunun yolunu arıqlayacağım. Bax, bu da düzgün deyil də, bunu da deyin. Bəli, burada nə deyə bilərəm? Bir yaşından sonra, 45 yaşından sonra deyə, artıq bizim fiziki aktiv olmama gibi bir lüksumuz yoxdur. Çünki 60 yaşından sonraki dövrümüzü xəstəxanalarda keçirəcəyik. Bəli. Onun üçün bu çox önəmlidir. Bunu biz pasiyentlərimizə də deyirik. Artıq 40-45 yaşından sonra fiziki aktiviteni bir həyatının bir parçasına salmalısan və sağlam qidalanmağı öyrənməlisən ki, gələcəkdə insult, infarkt, diabet, xəstəxanalarla qarşı-qarşıya qalmayasan, biraz bu onları motivə edir deyə düşünürəm. Təşəkkür edirəm gəldiyiniz üçün. Dünya turlarına çıxanda, orada yaşlı insanların maşın sürdüyünü görəndə, səyahət etdiyini görəndə gəlib deyirik ki, gördüyü yaşı çox insanlar, amma səyahət edirlər. Bunun əslində çox düzgün bir yolu var da. Düzgün qidalanma, idmanı həyat tərzinizə çevirmə, düzgün qidalanmanı həyat tərzinizə. Və inanın ki, siz o Avropalılardan da, Amerikalılardan da daha uzun ömürlü də ola bilərsiniz. Yəni, bu sizin əlinizdədir. Evet. Çox sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun, sağlamlığınızın qədrini bilin. Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır.